Salam değerli izleyicilerimiz, Bakunist'de hoş gördük sizi. Salam Bünyamin müəllim, sizi de hoş gördük. Hoş gelmişsiniz. İzleyicilerimize hatırladım ki, Bünyamin Qəmbərli, keçmiş deputat, Naxçıvanda deputatlığı etmişsiniz. Ve aynı zamanda uzun müddət bu siyasi proseslerde aktif iştirak edilen bir şəxsdir. Hadiselere belə deyək də, daha real yanaşma. Yanaşmanı biz Bünyamin müəllimdən gözləyirik bugün. Bünyamin müəllim, bilirik, dünyada, elə regionda, öz Azərbaycanımız daxilində müəyyən ictimai-siyasi proseslərin fonunda bir gərginliyin, hələ də müəyyən məqamlarda problemlərin qaldığı müşahidə olunur. Mən istəyirəm bir ümumi diqqət çəkəsiz vəziyyətə, ictimai-siyasi vəziyyət daxilində nədir? Siyasi partiyaların fəaliyyətində görünən nələr var? Mən buna bir ümumi bir diqqət çəkmənizi istərdim. Tahirə xanım, sizin kollektivi də, sizi də, izləyiciləri də salamlayıram. Sizin suala keçməzdən öncə xalq hərəkatının tanınmış simalarından biri, Azərbaycan ictimai siyasi həyatında özünə məxsus yeri olan xalq cəbhəsinin proqram nizamnaməsinin hazırlanmasında böyük rol alan Arif Rəhimoğlu haqqın rəhmətinə qovuşub, dünyasını dəyişib. Mən bundan bağlı Arif Rəhimoğlunun bütün yaxınlarına, mübarizədaşlarına, Güneyli Buzeyli bütün soydaşlarımıza başsağlığı verirəm. Onun ailəsinə, xanımına, övladlarına səbir diləyirəm. Allah rəhmət eləsin. Amin. Konkret sizin suala keçəndə Azərbaycanda siyasi partiyaların olduğu görünmür. Mən başqa kanallarda da bu fikirdə olmuşam, dəfələrlə vurğulamışam ki, Azərbaycanda siyasi partiyalardan çox siyasi qruplaşmalar var. Müxtəlif şəxslərin ətrafında siyasi qruplaşmalar. Misal üçün, hətta Yeni Azərbaycan Partiyasını belə, çünki ən böyüyü 700 min üzvü olan partiya Yeni Azərbaycan Partiyasıdır. İlham Əliyev və Mehriban xanım o partiyadan çıxandan sonra orada qalıb, qalan olub olmayacağı sual altındadır. Bu da təbii deyilmi? Təbiidir. Ona görə ki, bu partiyalar şəxsiyyət ətrafında formalaşıb. Əsasən partiyalar ideologiya ətrafında formalaşmalıdır. Hı hı. Baxın, görürsünüz, xalq cəbhəsi nə qədər neçə dəfə parçalansa belə, görürsünüz, qaldı. Çünki xalq cəbhəsi bir ideologiya idi. Azərbaycanın Azərbaycançılıq ideologiyasıdır, türkçülük ideologiyasıdır, müstəqillik hədəfi var idi, bütövlük hədəfi var idi. Amma indiki partiyaların demək olar ki, hamısı konkret ayrı-ayrı şəxslərin ətrafında formalaşan siyasi qruplaşmalardır. Buna görə də Azərbaycanda siyasi partiyaların görünməsi biraz, bilmirəm nə dərəcədə doğrudur, biraz alınmır. Amma ayrı-ayrı partiyalarda tam şəxslər var, nüfuzlu şəxslər var, yetkin siyasətçilər var. Bunlarla bağlı danışmaq olar və bunların böyük əksəriyyəti də Azərbaycan ictimai siyasi həyatında görünür, fikir bildirir, ictimai fikrə təsir edir. Nədir? Siyasi partiyalar niyə yoxdur? Belə deyək də, görünmür siz deyən kimi. Bilirsiniz, burada səbəb çoxdur. Səbəbin birincisi... Dediniz ki, ideologiya yoxdur deyə, ideologiyalar yoxdur. Belə bir o da yoxdur. Fikir irəli sürdünüz. Yəni, ideologiya yoxdur, yox. İdeologiya ətrafında formalaşmıyorlar. Yəni, ideologiyayı sonradan qoyublar ortaya. Amma əsasən, ideologiyadan çox o rəhbər şəxsin ətrafında formalaşıblar. Bu birinci tərəfi. İkinci tərəfi burada səbəb nədir? Hakimiyyətin, rejim də imkan vermir siyasi partiyaların formalaşmasına. Misal üçün, rejim, hakimiyyət, mövcud hakimiyyət maksimum dərəcədə çalışır ki, bütün siyasi partiyalar kölgədə qalsın, bütün siyasi qüvvələr inkişaf eləməsin, ondan asılı olsun, hətta siyasi partiyaların rayonlarda ciddi formalaşmasına, təşkilatlanmasına, strukturu yaratmasına, rayon şöbələrini yaratmasına belə rejim, sistem imkan vermir. Vermirdi.
Yox, indi də vermir. İndi də vermir. Baxın, bilirsiniz, burada çox şey var. Siyasi partiyalara axı kifayət qədər imkanlar yaradılır. Heç bir imkan yaradılır. Dünyanın məlum bu. O imkan yaradılır, o görüntü söz üçündür, aldatmaq üçündür. Baxın, siyasi partiyalara imkan yaratmaq üçün nələr lazımdır? Birinci, mülkiyyət azadlığı, iqtisadi azadlıqlar lazımdır. Yəni, bir iş adamları o siyasi partiyalara gələ bilsin, onlara dəstək ola bilsin. Siyasi partiyalarda deyək ki, o iş adamlarının mülkiyyət azadlığının təsiri olsun. Siyasi partiyalar ayrı-ayrı adamlardan yox, bir cəmiyyətin üzvlərindən, cəmiyyətdən asılı olsun. Aha. İkinci tərəfi, baxın, deyək ki, siyasi partiyaların, dedim, iqtisadi azadlıqlarının olmamasından iş adamları qorxur da. İş adamı qorxur ki, hansısa siyasi partiyaya dəstək olsa, 3 gündən sonra başı ağrıyacaq. Ona görə getmirlər. Sonra iqtisadi azadlıqlar. Bir siyasi partiya, misal üçün, hər hansı bir X siyasi partiya toplantı keçirə bilmir. Misal üçün, qurultaylarını keçirtməyə imkan verilmir. Aylarla uzadılır, ora, bura, mən də bu prosesləri yaxşı bilən adamlardanım da, təsadüf adamlardan deyilim. Onların toplantı keçirməyinə imkan vermir, yığıncaq keçirtməyinə, bir deyək ki, aksiya keçirtməklərinə imkan verilmir. Onların deyək ki, qərəcəkləri hakimiyyət verir. Niyə hakimiyyət qərargah verməlidir siyasi partiyaya? Deməli, əgər bir qərargahı, bir siyasi dövlət partiyaya, siyasi partiyaları belə təmin etməlidir, belə deyirlər. Dövlət birini... Siz hakimiyyət dediniz, bəli. O dövlətin qayğısı deyil, o hakimiyyətin qayğısıdır. Hakimiyyətin qayğısı ilə dövlətin qayğısını artırır. Xeyir, bəs niyə verir siz deyən kimi, buyurun? Asılı saxlamaq üçün. Asılı olmayın. Necə olmasın? Bunun pulu yox, kiraya yer tutsun. Pul qazanmasına imkan verilmir. Necə qazansın o pulu? O kiraya yeri necə... Asılı olmayacaqsa fəaliyyət göstərməsin, əgər yaxşı siyasətçidirsə. Yox, da biraz o... Yox, biraz çox sadə yanaşdım. O biraz fərqlidir. Yox, o fikirlə mən razı deyiləm. İndi cəmiyyətimizdə o fikir var ki, hakimiyyət pul verirsə, bunlar cib müxalifətidir. Mən cib müxalifəti, avtobus müxalifəti bu sözləri doğru qəbul eləmirəm. Siyasətdə maraqlar var. Siyasətdə bugün onun maraqları orada əl verir, ondan istifadə edib öz fəaliyyətini göstərir. Amma məsələ burasında o fəaliyyətə imkan vermir hakimiyyət. Hakimiyyət o fəaliyyətə heç bir formada imkan vermir. Mən Bünyamin Əlimi fikirlərinizi dediniz, deyirsiniz ki, hakimiyyət imkan vermir. Hakimiyyət amma partiyalara görünən qədər güzəş yəni ki, ofis verir, məsəl üçün, ofisi niyə verməlidir, niyə təminatını ödəyir. Hakimiyyət bütövlükdə ismar siyasi həyatda... Hətta qeydiyyətə alınması da uğur kimi qeyd olunur. Üzür istəyirəm. Elə onun özündə də yanlışlar var. İndi onu deyərəm, yadmasalar, yadından çıxmasa. Hakimiyyət, ismar siyasi həyatda görünənlərin hamısını baskı altında saxlamaq, asılı vəziyyətdə saxlamağa çalışır. Misal üçün, jurnalistlərə ev verir. Niyə verilməlidir? Bu versin, niyə verməsin ki? Niyə? Müəllim, evi yoxdur jurnalistin. Yox, mən istəyirəm, jurnalistin evi yoxdur. Yaxşı, bu həkimin də evi yoxdur, müəllimin də evi yoxdur. Onlara da veriblər zamanında. Necə veriblər? Məsələn, yazıçılara evlər veriblər, hərbiçilər evlər veriblər. Yazıçıya verilməsinin özü də yanlışdır. Bilirsiniz, nətərdir? Çünki yazıcı ismar siyasi həyatda görünəndir, tanınandır. Hakimiyyət bunu evinə, ordenlə, medalla, nə bilim, prezident təqaüdü ilə, fəxri adlarla, bunlarla asılı vəziyyətdə saxlayır. Hətta şov-biznes nümayəndələrində də verilib. Baxın, fəxri adlardır, hamısı ləğv olunmalıdır. Hamısı ləğv olunmalıdır. Ayrı seçkilik, jurnalistlərə evin verilməsi peşə ayrı seçkiliyidir. Bir irqi ayrı seçkiliyi var, bir dini ayrı seçkiliyi var, bir də peşə ayrı seçkiliyi. Niyə jurnalistlərə ev verir? Niyə müəllimlərə, həkimlərə, mühəndislərə, deyək ki, başqalarına vermir? Çünki jurnalist yazıb onları nüfuzdan sala bilər. Jurnalistlər onların qüsurlarını göstərə bilər, əlində saxlayır. Ona görə... Siz elə düşünürsün. Mən elə düşünmürəm. Mən elə düşünmürəm. Üstə gələk, burada nədir? Hansı jurnalistlərə verilir? Hansı jurnalistlərə verilir? Onların da asıldı ki, necədir? Kimlər hakimiyyətə daha çox xidmət edir, daha çox yaxındır? Bu doğru yol deyil.
Qeydiyyatın özü də anormaldır, yarıtmazdır. Hamısı bir şeyə xidmət edir. Asıl vəziyyətə salmaq, susturmaq, əlində saxlamaq və cəmiyyətə göstərmək ki, biz bunlara şərait yaradırıq. Lazım olan şərait yaratmır, əvəzində orada deyilir. Nədir, misal üçün? Partiya sədrləri də deyir, hakimiyyət də deyir, jurnalistlər də deyir. Deyir ki, bəzi partiyalar var ki, ev partiyasıdır, ailə partiyasıdır. Yaxşı, bunu niyə qeydə alırsınız? Partiyalar haqqında qanunda qeydə almağın qaydaları var, standartları var ki, neçə min üzv olmalıdır, rayon şöbələri necə təşkil olunmalıdır. Gedib parlansa oradan, buradan seçir siyahlarından, zadından imzaları, bu cür partiya yaratmaq olmaz. Hakimiyyət ona görə imkan vermiş ki, o partiyalar seçilə bilməsin. Misal üçün, bir ailə partiyası ilə ciddi olabiləcək partiya, ciddi partiya olabiləcək bir siyasi qüvvəni baskı altına alır, onun nüfuzuna xələl gətirir, onun haqqında dedikodu yaradır. Hə, bir də görsən ki, 3 dənə ailə partiyası bir dənə ciddi partiya ola biləcək siyasi qüvvə haqqında başlayır əks çıxışlara. Bunların hamısı sistemi, o özünü qoruma instiktidir, amma yanlış instiktidir. Bəli. Yanlış mexanizmdir. Hər bir hakimiyyət belə deyək, iqtidar öz iqtidarının bütün vasitələrlə qorumalı çalışır. Bəli, doğru. Qorumalıdır. Bəli. Mən bunu qorumaq tutaqdır. Mən iqtidaramsa özümü qorumaq üçün hər addıma qoyuram. Bir dəqiqə. Bütün vasitələrlə yox. Bütün vasitələrlə antidemokratik rejimlərdə olur. Qanun çərçivəsində demokratik rejimlərdə onların standartı var ki, öz nüfuzunu, öz hakimiyyətini hansı formalarda qoruya bilər? Gördüyü işlərlə, bəli, təbliğat apara bilər, seçicilərdə özünə inam yarada bilər. Amma seçiciyə baskı ilə, başqa rəqibləri misal üçün şantajla, rəqibləri əzməklə, rəqibləri susturmaqla, rəqibləri cəzalandırmaqla bu özünün, hakimiyyətini qorumaq doğru yol deyil. Bəli, bu bəs bir tərəfli danışdıq, yəni ki, deyək ki, hakimiyyətdən gələn müxalifətə münasibəti müəyyən mənada qeyd etdiniz. Bəs müxalifətin özün fəaliyyəti siyasi partiya olaraq, partiyalar olaraq necə dəyərləndirirsiniz? Valla, mən dedim, dediniz ki, görünmürlər. Fikrimi, ay sağ olun. Bəli, yox dediniz, yəni, amma yox. Müxalifət yoxdur ki, müxalifət yoxdur ki, hakimiyyət hansısa təzik eləsin. Aha. Bunun müxalifətin olmamasının əsas səbəbkarı hakimiyyətdir. Amma müxalifətin özü də günahkardır təbii ki burada. Yəni, hakimiyyət onlara xonçada hazır şeylər təqdim eləməməlidir ki. Müxalifətin özü də, baxın, birləşə bilmir, vahid mövqədən çıxış eləyə bilmir və yaxud deyək ki, onların siyasi və yaxud şəxsi maraqları bəzən görürsən ki, digər o siz dediyiniz o ideologiya müstəlidir. Bəli, onların hamısının qabağına keçir. Buna görə dedim, Azərbaycanda bir şey ki, baxın, mən bir şey deyim də sizə. Hakimiyyətimizlə müxalifətimiz oxşardır yəni. Bir-birindən nəyə fərqlənəcək ki? Buyurun. İkisi bir-birinə tay olmasa burada getməz. Çünki bu niyə belədir? Hakimiyyət, güclü hakimiyyət olsa, ona güclü də müxalifət olacaq. Müxalifət güclü olsa, məcbur eləyəcək hakimiyyət güclü olsun. Bu toyuq yumurta məsələsidir. Hakimiyyət zəif olduğuna müxalifət də zəifdir. Bu bir tərəfi. Baxın, Əli Əliyev həbs olundu. 50 partiya necə olur? Prezident aparatının bir dəvəti ilə yığışıb istənilən məsələyə imza atıb bəyanat verə bilirlər. Onu da yığışardı birlikdə Əli Əliyevə imza atardı ki, bu haqsızdır, bu doğru yol deyil, bu filandır, bu behmandır. Və yaxud deyək ki, ayrı-ayrılıqda müdafiə eləmişdilər deyəsən. Yox, ayrı-ayrılıqda bilirsiniz. Ayrı-ayrılıqda elə hakimiyyətə də sərf eləyən odur ki, güc birlikdə də bunlar birlikdə olmasın, ayrı-ayrı olsun. Bəli. Yüzlərlə elə məsələ var. Misal üçün, suyun qiyməti qalxdı, partiyalar narazılıq elədi. Daha doğrusu, partiyaların narazılıqlarının, sədrlərinin narazılığından birlikdə. Enerji daşıyıcılarının qiyməti qalxdı, narazılıq elədi o çıxış eləyənlər. İsmail siyasi həyatda görünənlər. Ərzaq məhsullarının, tələbat məhsullarının qiyməti qalxdı,
bir 20 partiya yığışıb bir yerdə gedib prezident aparatında otura bilərdi, tarif şurasıyla görüşə bilərdi, prezidentin özü ilə tələb edib görüşə bilərdi. Deməli, bunların özündə, bunlar niyə bir yerdə olamırlar? Çünki hakimiyyət bunlara görünür, yaxşı dərs keçir ki, sizin gücünüz elə belə görünsə yaxşıdır. Yoxsa bunlar 20-si bir yerdə bəyanat versə, hakimiyyət də bir addım geri səsilər. Amma görürsün, onlar eləyə bilmirlər. Deməli, bunların şəxsi maraqları, görünür hakimiyyətindən danışıqlarındakı görünür hansı nüanslar vardır ki, bunları daha ciddi addım atmağa imkan verir. Amma bir nüans bir qədər əvvəl siz fikir dediniz, o yadımda saxlamışam onu. Bütün partiyalar görünmür dediniz və indi də elə onun səbəblərini müəyyən mənada açdınız. Xalq Cəbhəsi partiyasının adını çəkdiniz. Mən Xalq Cəbhəsi partiyasının adını çəkmədim. Xalq Cəbhəsinin nizamnamə və proqramından danışdım. Xalq Cəbhəsinin partiyaya yox amma. Yox. Cəbhədən danışdım. Onda mən səhv edim. Siz deyirsiniz ki, hələ o qalır. Yəni o nədir qalan? Yox, görürsünüz, o ideologiya qalır. Misal üçün, nə qədər yüzlərlə, minlərlə insanlar vardır ki, heç bir partiyada deyil. Amma Xalq Cəbhəsi ideologiyası ilə həyatda mübarizə aparır. Xalq Cəbhəsi, Xalq Cəbhəçiliyi deyək, ideologiyası qalacaq. Yəni, onu heç nə itirə bilməz. Zatən o qalmalıdır. Bəli, bəli. Amma onun təşkilatlanması, hər hansı bir təşkilat fonunda, formasında belə deyək, birləşməsi, daha da möhkəmlənməsi məsələsi daxı. Siyasi partiyədən də biz bunun üzərində daha çox dayanırıq. Valla, mən... O yox daxı, ola bilmir. Siz indi məsələləri dediniz. Yoxdur, bilirsiniz, tək o deyil, çox səbəblər var. Baxın, mən sizə bir şey deyim də, Azərbaycanda bir belə qüsurlar deyirlər də, misal üçün, enerji daşıyıcılarının qiyməti qalxır, müxalifət adında qurumlar, siyasi qruplaşmalar başlayırlar etiraz eləməyə. Onların hansı ciddi proqramlar hazırladı, qoydu ortaya? İqtisadi məsələ ilə bağlı proqramlar hazırlasınlar, qoysunlar ortaya. Soruşan da deyilə biz gelirik proqramları. Yox, mən üzr istəyirəm. Bizim evdən nə var, nə yox, bunun cəmiyyətə dəxli yoxdur. Cəmiyyətə dəxli olan cəmiyyətə təqdim elədiklərindədir. Bəli. Bunların hər birinin proqramı yetərincə normal proqramlardır. Mən onların çoxsun proqramı ilə əvvəldə tanış olmuşam, son vaxtlar indi baxmamışam. Yəqin ki, dəyişiklik də eləmirlər də, proqram dəyişiklik eləsələ, Ədliyyə Nazirliyində yenidən bir məsələlər çıxacaq ortaya. Məsələ burasındadır ki, bunlar dediyim ki, müxtəlif məsələlərlə bağlı proqramlar hazırlayıb, kütləvi informasiya vasitələrində yayıb, hakimiyyətə təzyiq eləməlidirlər ki, sənin bu proqramın yanlışdır, mənim bu proqramım doğrudur. Sənin bu addımın yanlışdır, mənim proqramımdakı bu addımı atsan, uğur qazanacaqsan. Həm özlərinə nüfuz gətirməlidirlər, nüfuz qazanmalıdırlar, həm də hakimiyyətə baskı eləyib, hakimiyyəti o yanlışlardan çəkindirməli, doğru yola yönətmədilər. Yoxdur onlar. Baxın, mən sizə biraz qəribə səslənəcək də, istər-istəməz, mən məcburam deyim. Bütün müxalifətin kadrlarını yığasız, sizi inandırım ki, Azərbaycanın yarısını idarə edəcək kadr səviyyəsində kadr potensialı yoxdur. Bir iki nazirliyi, üç nazirliyi ödəyəcək kadr potensialı yoxdur. Hansı müxalifətdən, hansı siyasi partiyadan? Siyasi partiya oldu ki, hakimiyyətə alternativ olur. Misal üçün, prezidentliyə namizədlər, siz bunlara müxalifət deyərsiniz. İlham Əliyevlə alternativdirlər, bunlar rəqibdirlər, çıxırlar İlham Əliyev reklam eləyirlər. Əgər bu hakimiyyətin addımları doğrudur, yaxşıdırsa, onda sən niyə namizədliyi verirsən? Yanlışsa, onda bunu niyə müdafiə eləyirsən? Yəni, bilirsiniz, anormal... O niyələri də artıq bayaq bir qədər əvvəl siz niyələrin çox gözəl şəkildə, qisməndə olsa bildiniz. Mən indi dediklərim də var, demədiklərim də var. Bilirsiniz, bu insanların, mən bunların dürüstlüyünə, mən bunların ağlına şübhəylə yanaşmıram. Sadəcə olaraq, siyasi maraqları bəzən görürsən, şəxsi maraqları siyasi maraqların, ümummilli maraqların, dövlətçilik maraqlarının önündən keçir. Dünyanın yəni, mən üzr istəyirəm. Buyurun. Bilirsiniz, insan olmaq bir məsələmiz var da, deyir, alim olmaq asandır, ya, adam olmaq çətindir. Görürsünüz. Yəni, deməli, adam olmaq üçün həm alim olmalısan,
həm ağıllı adam olmalısan, həm mədəni adam olmalısan, həm də bir xarakter sahibi olmalısan. Bəzən bizim insanlarımızda, bizim ictimai siyasi həyatda öndə gedən insanlarımızda ağıl da var, mədəniyyət də var, siyasi təfəkkür də var, bilgi də var. Amma xarakter... Cəsarət yoxdur. Cəsarət, xarakter tək cəsarət deyil. Onun daxilindədir, bəli. Cəsarət onun daxilindədir. Xarakter zəifdir. Xarakter zəif olanda bəzən nəfsinə köylü olur, bəzən görürsən tez təsirə düşür, bəzən bax, qorxusundan təsirə düşür. Bəli, çox gözəl mənzərəni çox gözəl açdınız. Amma istərsən sual yaranır. Onda bir rəssam lazımdır ki, bu mənzərəni rəssamı bir sözlərlə ifadə elədiniz əslində. Bu vəziyyətdən həmişə mən bu sualı verirəm bu problemləri görəndən. Necə çıxacağıq dünyanın mənim? Siz də bir təcrübəli siyasətçisiniz. Mən sizə bir şey deyim. Azərbaycan xalqı, Azərbaycan türkü o qədər böyükdür ki, bunun böyüklüyünü biz təsəvvür eləyə bilmirik. Baxın, deməli təxminən 300 il, 300 ildən biraz çox Sasanilərin əsarətində olduq. Oradan qurtulmaq istəyəndə düşdük ərəblərin təsirinə. Üst-üstə təxminən 650 il biz əsarətdə olduq. Amma bizi məhv eləmək mümkün olmadı. Üstə gələk, İslam dini sadəcə din olaraq gəlmədi. Həm də ərəb təsirlərini də gətirdi bizə. Nədir o, bax, o təsir? Çoxudur. Ərəblərin o qədər yaratmaz, yaramaz keyfiyyətləri, xasiyyətləri, mədəniyyətlərindəki cizgilər var. Mənfi tərəflərini. Onları da gətirdi bizə. Amma görürsünüz, bizi məhv eləmək olmadı. Təxminən 200 ildən çoxdur Rusiyanın baskısı altında, özündə Rusiyanın baskısı ərəb baskısı deyil. Rusiya həmi çox sinsi, çox incə, əyri, psıx toxuyur. Həmi çox sərt lazım olan da addımlar atır. Bir neçə dəfə kütləvi represiyalar aparır. Mənəvi represiyalar, fiziki represiyalar və rəsmi qadağalar da qoyubdu dilimizlə, mədəniyyətimizlə bağlı. Amma görürsünüz, bizi məhv eləyə bilmədi. Biz çox böyük millətik. Bunun çıxış yolunu da həll eləyəcəyik. Sadəcə, o bir atalar məsəli var, bu biraz qəribədir, mən bunu mütləq deyəcəyim. O məşhur, bu belə bu rayonlarımızda çox işlədir, deyir, sən gələcəsən, mən alacaqam. Uşağı ərəzən salacaq. Çünki gec evlənənlərin misal üçün 40 yaşında görürsən uşaqları olur 3 yaşında, 5 yaşında. O uşaq elə bil ki, uşaq bir də görürsün ata, ana, yaşlıdır. Uşağa qayğı göstərəmir. Ya ölür uşaq əziyyət çəkir. Yəni bu millət o yolları keçəcək. O çıxış yolunda həll eləyəcək. Sadəcə bu hakimiyyət doğru yolda deyil. Bu müxalifət daha doğrusu bu müxalif adlanacaq siyasi qruplaşmalar doğru yolda deyil. Ümumiyyətlə, belə hesab edirsiniz ki, ümumiyyətlə, siyasi istiqamətdə ümumiyyətlə, yer alan əsas figurların fəaliyyəti düzgün istiqamətlənir. Düzgün istiqamətdə deyil. Doğru. Baxın, mən bir şey deyim. Deyək ki, bütün ictimai siyasi həyatda olan əsas figurlar ki, cəmiyyətdə onların nüfuzu var, onların heç biri rəsmi kanallara buraxılmır. Rəsmi televiziya kanallarına buraxılmır. Niyə? Yəni, orada bu hakimiyyət tənqid olur. Sanki buraxılsa nə olacaq? Heç nə olmayacaq, heç nə dəyişməyəcək. Amma hakimiyyətin bir anormal qorxusu var, xofu var və müxalifətin də qəribə bir şey var ki, cəmiyyətdən də qorxur ki, gedib orada doğrunu danışsam, birdən hörmətdən düşərəm. Hakimiyyətin yaxşısını da demək lazımdır, pisini də. Hakimiyyət pisinin deyilməyindən qorxur, yaxşının deyilməsindən ləzzət alır. Demək ki, şərait o siz deyən vəziyyəti yaradır. Bəli, şərait yaradır. Niyə çağırsın axı heç nə deyə bilməyən hansısa bir müxalifət, yaxud, baxın, yaxud da iftar nümayəndəsinin televiziyaya? Baxın, mən sizə bir şey deyim də, başqa bir şey deyim. Seçkilərdə o oyunbazlıqları, hoqqabazlıqları yaratmağa nə ehtiyac var? Misal üçün, müxalifətdən Azərbaycan parlamentində 30 nəfər olsa, 3-də 1 eləmir. Nə dəyişəcək? Qoy 30 nəfər olsun və dünya da görsün ki, burada fraksiyada var, müxalif sözdə işlədilir, etirazda olunur.
Ama təsəvvür elə müxalifət adına 13 partiyadan 13 nəfər seçilir, dünya da bizə gülür. Bəli. Və o adamların da cəmiyyətində nüfuzu yoxdur. Kifayət qədər müxalifət var. O adamlar, oradakı 13 nəfər ağılsız adam deyil, səviyyəsiz adam deyil. Amma hakimiyyətin işinə getdiyinə, hakimiyyətin əlinə oynadıqlarından nüfuzlarını itirirlər. Bilmiyorum müəllim, siz qeyd elədiniz, elə ümumi vəziyyəti görəndə hər biri bir-birinə, yəni hər tərəf bir-birinə adekvat addımlar atır. Yəni başqa burada bir belə sanki burada bir problem axtarmağa da ehtiyac qalmadı sanki. Burada daha çoxdur. Ya hakimiyyətin günahı daha çoxdur. Hakimiyyət misalsın, dəxli yoxdur. İlham Əliyev getsin, baş nazir getsin, nə bilim başqası getsin, xaricə səfərlərə gedirlər. Nədən müxalifət nümayəndələrindən götürmürlər? Bu müxalifət gələcək hakimiyyət deməkdir. Bu harda öyrənməlidir dövlətçiliyi idarə etməni? Harda Milli Məclisdəki deputat müxalifətçilər var. Onlar gedirlər kifayət qədər xaricə. Axı dedim də onlar bu gün cəmiyyətdə o 13 partiya. İndi mən bu görürsüz, bu birləri tənqid edirəm ki, bunlar partiya deyil, siyasi qruplaşmadır. Aha. 13 partiya bunların biri ikisi qədər deyil. 13 partiya onların, buradakıların biri ikisi qədər deyil. Siz deyirsiniz ki, onlar da görünmür, görünməyənləri ora necə aparsınlar? Bilirsiniz nətərdir. Misalsın, onların da çıxışlarına baxış var. Mən bunları əzbərdən, vəhdən demirəm ki. Mən izləyirəm. Misalsın, siz də çıxış edirsiniz, izləyici sayınız var. X adam da çıxış edir, izləyici sayınız. Deməli, X adamın nüfuzu orada sizinkindən çoxdur. Yaxud sizin nüfuzunuz o ikisi adamdan çoxdur. Bəli. Bəli. Baxın, eyni kanallarda mən baxmışam. Çıxış edirlər. Özündə bu adamlar, yenə deyirəm, səviyyəli adamlardırlar. Hakimiyyət onları məhv edir. Orada parlamentdə oturan, müxalif adında oturan bir 5-6 nəfər var ki, çox səviyyəli adamdır. Mən belə görünür ki, Bünyan müəllim, onlar da elə vəziyyətə uyğun olaraq addımlar atırlar. Təbii, belə mən də onu deyirəm. Deyirəm ki, hakimiyyətə uyğun addımlar atdıqlarına görə cəmiyyətdən nüfuzdan düşürlər. Kimdir, bax, müxalifətdə mən istəyirəm bir partiyanın adını. Yox, mən üzr istəyirəm, fərdləşmə əleyhinə. Yox, partiyanın adını. Partiyanın da. Yəni, bilirsiniz, A partiya, B partiya. Güya B partiya, A partiyadır. Yəni, ümumi qeyd etdiniz zaten sözünüzü. Bugün, Bünyan müəllim, bir məsələyə də fikriniz deyərdiniz. Bu, siyasi partiyalar, siyasi təşkilatların üzvlərinin, istər QHT-də, istər elə siyasi təşkilatlarda, vətəndaş cəmiyyətlərində, hamı ölkədə gedən prosesləri şərh eləyir. Hamı bugün bir politoloq nöqteyi nəzərindən yanaşa bilir məsələyə. Bunu necə dəyərləndirirsiniz? Bu düzgün yanaşmadır mı? Mən sizə bir şey deyim. Mən o danışıqların tamamilə tərəfindəyəm. Danışdıqsa insanlar təfəkkür inkişaf eləyir, nitq qabiliyyəti. Bizdə cəmiyyətdə o qədər yetkin adamlar var ki, o qədər danışmayıblar ki, bunlar fikirlərini doğru dürüst ifadə edə bilmirlər. Mən məlumə, mən cəmiyyəti yaxşı görürəm. Cəmiyyətin içindəyəm. Nə qədər yüksək səviyyəli alimlərimiz vardır ki, bu alim kimi yüksək səviyyədədir. Amma fikrini ifadə edə bilmir. Ona görə də danışmağın tərəfindəyəm. Bu birinci tərəfi. İkincisi, bu danışmaqla cəmiyyət bizi seçə bilir, bizi qiymətləndirə bilir. Biz danışmasaq, lap pis. Deməli, o danışmaq o tərəfdən xeyirdir. Üçüncü tərəfdən, baxın, biz yeni nəsillərə, gənc nəsillərə fikirlər veririk biz danışmaqla. Ola bilər ki, mən yanlış danışıram. O yanlış danışmağın belə gənc nəslin doğru yol tutmasında rol oynayır. Rol ola bilər. Yəni ona görə də mən danışmağın tamamilə tərəfindəyəm. Daha çox olsun. Mən hələ əksinə bu kanalların hakimiyyət elə kömək eləyəndir bu kanallara jurnalistləri ev verincə, bu kanallara dəstək olsun. Bunlar peş kanallarına çevrilsinlər. Daha çox geniş yayım eləsinlər. Hakimiyyət kömək eləyəndə bunları eləsin ki, cəmiyyətimizi doğru dürüst yetişdirə bilək, formalaşdıra bilək. Həm siyasi cəhətdən, həm mədəni cəhətdən, həm elmi cəhətdən, həm nə bilim axı başqa cəhətdən, ideoloji cəhətdən doğru dürüst hazırlaya bilək. Bəli, çox gözəl. Mən onların nə qədər çıxış eləyənlər var ha, onların hər birinə təşəkkür eləmək lazımdır. Onlar cəmiyyətdə nə qədər sorunların qabağını alır. Nə qədər insanların doğru yola gəlməsində, nə qədər insanların zehninin formalaşmasında, təfəkkürünün formalaşmasında, nə qədər insanların, deyək ki,
bir ağı qaradan seçməyində böyük rol oynayır. Aha. Mən o siyasi əsasən siyasi partiyalar nəzərdə tuturdum. Mən fikrimi ümumi dedim. Olan suçlarda yanlış olanlar da var. Amma bu yanlışların özü də doğrunu seçmək üçün bir vasitədir. Bir şeydə sizindən razı olaram. Kimi söylesin? Bünyamin Qəmbərli bir siyasətçi kimi məsələlərə ümumi təhlil verə bilər. Amma hərbisi təhlili kimi, mütəxəssis deyil hərbisi təhlili versin. Yaxud iqtisadçı təhlili, yaxud nə bilim axı, bir mədəniyyət işçisinin təhlilini verə bilməz. Ümumi təhlil verə bilər ki, cəmiyyətdə apava budur, bu doğrudur, bu yanlışdır, cəmiyyət bunu qəbul edir. Amma bəzən bizimkilər az qala mütəxəssis təhlilinə keçilər, o yanlışdır. Bəli, siyasi partiyalı sədrləri var ki, bugün Qarabağda cərəyəndən proseslərə də bir diqqət çəkirlər. Hər kəs öz, bəzən öz prizmasından yanaşır məsələlərə. Yox, elə o öz prizmasından, o başqasının prizmasından yanaşsa da başqa ona ehtiyac yoxdur. Yox, reallığı kənara qoyub hərə özü mən deyək ki, Tahirə xanımın prizmasından yanaşacağım ki, onda mənə nə ehtiyac var? Tahirə xanım var da. Yox, gərginliyi ilə müşahidə olunan proseslərdə kiminsə, hansısa siyasətçinin, siz deyir, sizə nüfuzludurlar onlar. Onların sözünü dinləyəcəklər. Onların subyektiv yanaşma etməsi nə dərəcə doğrudur reallıqdan kənar? Yenə hakimiyyət günahkardır. Bilirsiniz, baxın da bizim qardaş dediyimiz Türkiyədə bir kanalda bir də görürsünüz 4 nəfər, 5 nəfər, 6 nəfər çıxır, 2 saat, 3 saat. Artıq onlar bir-birini tarazlayır. Mən yanlış deyəndə digər bir ekspert, digər bir siyasətçi, digər bir təhlilçi tarazlayır yanlışları. Amma bizdə indi siz məni tək çıxartmısınız. Çünki sizin imkanınız da məhduddur. Mənim burada yanlış dediklərimi, cəmiyyətə verdiyim yanlış mesajların bir günahı məndəsə, bir günahı da bu şəraiti yaradanlardan. Bəli, yox, indi biz sizi təhdə çıxartmaya bilərdik. Yox, mən bilmək laf 2 nəfər olaq, o da effektli deyil. Baxın, yəni bir saatdə nə qədər təhlil eləmək olur? Mən bir məsələ, bu son partlayış oldu, onu Ramazan ayından əlaqələndirdilər, 37 nəfər deyəsən, bir nəfər də öldü bu Targovu deyilən ərazidə. Buna bir fikirlər, münasibətlər sərgiləndi ki, yaxşı oldu, öldülər, yəni yaralandılar, getməyəydilər barlara, belə bir Ramazan ayında getməyədilər barlara, belə bir yanaşma da oldu. Almaniyada hamı bardadır bu Ramazan ayda. Almaniya niyə dağılmadı? Bəli. Allah deməli bizi gözdən çıxardıb da. Bu bəsit fikirdir. Bu nə dindir, nə dinə aidiyyatı var. Heç nə deyil. Sadəcə olaraq bir qrupun hansısa formada dini də doğru anlamadan, cəmiyyəti doğru dəyərləndirmədən, hər şeyi öz istəkləri kimi görmə istəyindən doğan bir şeydir, nədir? Emosiyasıdır. Başqa bir şey deyil. Bəli. Bünyamin müəllim, son olaraq mən istəyərdim bizim bu siyasi partiyalara, deputat olmuşsunuz. Mən üzr istəyirəm, burada bir şey deyim. Buyurun. İslam dinində məcburiyyət yoxdur. Kim istəyər inanar, kim istəyər inanmaz. O inan məsələsi deyil. Quran-ı Kərimdə deməli, Həzrəti Məhəmmədi incidirlər. Həzrəti Məhəmməd Allaha əlaçı ki, Allah maxı, mən siz nə deyirsiniz deyirəm, bunlar əməl eləmirlər, belirlər. Bir vəhkədir ki, sənin borcun deməkdir. Eləyərlər, eləmirlər, onlar özləri bilər. Öz işləridir, bəli. Yəni, əgər İslamın yarandığı dövrdə belə o baskıya, qadağa qoyulurdursa, indi kimlərsə məcbur eləmək ki, sən Ramazan ayında bunu eləməlisən, sən Ramazan ayında bunu eləməməlisən. Elədin deyə partladı. Elədin. Yox, o birilərdə də eləyirdilər, partlamadı. Onlar niyə partlatmadı Allah? Təbii ki, insanlar yəni belə hallara öz etirazını müxtəlif formalarda belə ifadələrlə işlədirlər. Əslində, reallıqda təbii ki, heç kəs istəməz ki, kimə sənəsə olsun. Yox, siz bizdə problem nədədir? Bizdə dini, Allahı doğru dürüst anladanmırlar. Bizdə daha çox xurafata meyil var. Nə bilim, elə şeylər vardır ki, indi onları təbii ki... Bünyamin müəllim, son olaraq fikirlərinizi deyərdiniz. Nə təklif edərsiniz bizim bu problemləri qeyd elədiniz kifayət qədər? Bizim bu siyasi partiyalara, siyasi müxalif partiyalara nə təklif edərsiniz? O vəziyyətdən çıxmaq üçün çətin vəziyyətdən, indiki durumlarından nə etsinlər? Valla, mən onlara təşviflərimi onlar qəbul eləməzlər. Çünki onların əksəriyyəti yetərində yetkin adamlardırlar. Mən bir dostcasına fikirlərimi deyirəm.
hakimiyyətlə münasibətlərin o cür qurulmasının mən əleyhinə deyiləm. Amma bunu açıq şəkildə eləmək lazımdır. Yəni, hakimiyyət o partiyaları rəsmi maliyyələşdirir. Niyə qeyri-rəsmi maliyyələşdirir? Hə. Bu birincisi. Yəni, müxalifət özü maraqlı olmalıdır ki, qardaş, mənə rəsmi ver də bu pulu. Sən cibindən vermirsən ki. Bəli. Onun cibindən verirsənsə, niyə cibindən verirsən? Cibindən verirsənsə, deməli, sən artıq fərqli bir maraqdasın. Bəli, bəli, bəli. Üstə gələk. Bu partiyalar, siyasi partiyalar ideoloji əsaslarından bir-birinə yaxınlaşmalı, birləşməli, bloklar yaratmalı, blok olmasının dəxli yox deyə bir ittifaklar yaratmalı, nəsə də koalisiyalar yaratmalıdırlar. Üçüncüsü, mən bir vətəndaşam. Mən sizin partiyaya niyə gəlim? Bax, sənin proqramın ciddi yayanmışsan. Üstə gələk, hakimiyyətə alternativliyin yox. Hər bir cəmiyyətdə insanlar parti yoluna görə gedir ki, gələcək onun istəkləri həyata keçirəcək. Sən mənim istəklərimi həyata keçirəcək gücdə və maraqda deyilsən. Mən niyə gəlim ora? Yaşa, sağ ol. Sən özün hakimiyyətə bir kölgə, daha doğrusu alternativ bir kabinet yarat. Mən də görüm, hə, bax, biz hakimiyyətə gələ bilərik, sənin kadrların kimlərdir, sən iqtisadi cəhətdən proqramın nədir, sənin mədəni proqramın nədir, hərbi proqramın nədir, nə bilim, maliyyə proqramın nədir. Bunları görəndən sonra, ay, yoxdur bunlar. Üfüqdə görünür. Dünyanın qəmbərli çıxır, bütün hər şeydən danışır, təhlil eləyir, partiyanda təbliğ eləyir. Mən də oturmuşam Ağzəbədidə. Mən də istəyirəm gəlim, amma sən məni cəlb eləmirsən. Bəli. Cəlb eləmək lazımdır. O, siz deyən təkliflərin yerinə yetirilməsi üçün bir üfüqdə nəsə bir görünür bir şey? Dedim, bax, Azərbaycan çox böyükdür. Gücdür deyirsiniz. Mən özür istəyirəm, Azərbaycan xalqının böyüklüyü həm də onun təfəkküründədir, mədəniyyətindədir. Bu görünməyən anda bir an parlaya biləcək üfüqdür. Oldu. Mən sizə təşəkkür edirəm. Sağ olun. Nihan Məlim, xoş gəldiniz. Xoş gününüz olsun, sağ olun.